Digər vergi ödəyicilərinə sənəd göndərilməsi barədə video təlimat. Bu video təlimatda istifadəçi tərəfindən digər vergi ödəyicilərinə məktub göndərilməsi prosesi əks etdirilir. Bunun üçün İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin e-taxes.gov.az internet saytına daxil olaraq açılan pəncərənin yuxarı sol tərəfində yerləşən giriş düyməsi sıxılır. Sistemə giriş səhifəsinə Dövlət Vergi Xidməti tərəfindən verilmiş istifadəçi kodu, parol və şifrə və ya gücləndirilmiş elektron imza vasitəsilə də daxil olmaq mümkündür. İstifadəçi qeyd olunan vasitələrdən birini seçir və müvafiq məlumatları daxil edir. Bölmə xanasında siyahıdan onlayn kərgüzarlıq və elektron vergi hesab faktura seçilərək daxil ol düyməsi sıxılır. Giriş uğurla başa çatdıqdan sonra sistemin menyusunda yeni müraciət bölməsi seçilir. Həmin bölmənin kimə siyahısından digər vergi ödəyicilərinə seçilir və qəbul düyməsi sıxılır. Açılan pəncərədə vergi ödəyicisinin VÖN-ü qeyd edilir. Sistem vergi ödəyicisinin adını avtomatik əks etdirir. Digər xanaları isə məktubun başlığı və mətn hissəsi istifadəçi tərəfindən doldurulur. Sonda göndər düyməsi sıxılır. Digər vergi ödəyicilərinə sənəd göndərilməsi barədə bildiriş məlumat ekranın önünə çıxır. Sonda bağla düyməsi sıxılır və bununla da məktub tamamlanmış hesab edilir. Sənəd digər vergi ödəyicisinin gələnlər, göndərən tərəfin isə göndərdiklərim qovluğuna düşür.